gördükçü planças olan planças övüb dərs. Yani biz onu qulaq asmasaq da belə məsəl istəsək də hər halda məsəl üçün siz tələbələrin çiyinə düşür da. Bu da demirəm imam sizsən. Yəni sağ məsəl uzun sahib qardaşlar və ya bu qardaşlar və ya bu soruşmaq lazımdır da burada mən elə başa düşürəm ki, məsəl üçün sahib qardaş ya adı müəllim, falan müəllim, falan bir adam var. Bu kimdir? Buna qulaq asmaq olmaz. Yaxşı olar ki, hər bir sıra müsəlman ondan maraqlanır. Hani bilinsin də. Yəni, ya məsəl üçün qulaq asılır, danışıq dəlillərə uyğundursa, yəni bir maniyə yoxdur əslində. Amma sonra da gedişatdan bilinir. Bəzən görsən, insan danışır, məqsədlər var görsən, məkirli niyyətlər var indi. Get-gedə fitnələr çoxalır, bilmirsən məqsəd nədir. Yerə görə dəyişə bilər də, ola bilər ki, biz yaşadığımız yerə görə götürürüksə, bizim yaşadığımız yerdə tamam başqadır. Şəriət ölkəsində şəhs yoxdur ki, bununla bağlı müəyyən qurumlar var. Kimsə öz başına da danışa bilməz, kimsə danışırsa, o cərimə cinayət eləyir. Yəni, elmsiz danışırsa, alim döyürsə, başına adam toplayırsa, belə. Yəni, ona tədbir görənlər var şəriət ölkəsində. Söhbət gedir bizdən, bizdə də ki, belədir ki, sələflər nə deyib? Deyir ki, innə hədələ ilmu dinun fəndurəm mətəxudun. İlm sizin dininiz, baxın görə kimdən götürürsünüz. Ona da baxıb görmək üçün böyüklərdən soruşsan ki, buna etibar eləmək olarmı? Mən dinimi buna etibar eləyə bilərəm. Yəni, insan məsələn, gedib xəstəxanada ən yaxşı həkim axtarırsan ki, müalicə olmasan. Və yaxud avtomobili aparırsan, ən yaxşı suya ki, gözəl təminləsin, birdən xarab eləyər. Dini də elə insanlara etibar eləməlisən ki, o insanlar həqiqətən etibarlıdır. Onunla ilim götürmək olar. Onu da soruşmalısan böyüklərdən. Dinində ən böyüklərdən soruşmalısın. Onun haqqında mütləq. Elə belə kör-körənə, elə hər YouTube-da danışan və hər internetdə danışanla elm götürsə, fəsad olar yer üzündə. Hələ bir dənə ikidən broşür qoxur, gəlir, başlayır dərs keçməyə. Və yaxud, bizim isə insanlar çoxsa meyillidir. Son zamanlar meyillidir. Kim aqresiv danışırsa, kim və yaxud məsələn ağlaya-ağlaya danışırsa, elə şeylər meyillidirlər. İnsanlar elə bir ki, yəni faydalı şey qoyub görsən elə şey meyil edirlər. Son zamanlar bu Abu Hanzala fəsad əhli, zərarat əhli çıxıb danışır, kimə baxsa ona qulaq asır. Hətta görsən bəzi qardaşların telefonlarına qulaq asır. Deyirəm, bu nəyini qulaq asır, deyir, yaxşı danışır, biraz da şey sərt danışır. Yəni sanki din sərtliyi ilə deyil, din gözəl danışıqla deyil. Peyğəmbərsində sözdə sehir var. Sözdə sehir var. İnsanları aldadır, toğlayır. Elə insan var danışmaqda natiqlidir, vaxtında zaman vardı tanıyarsınız da, siz yəqin ki, buralarda tanıyır. Elə insanlar var, yəni görsən danışır, danışır, amma özündə bax gör, haradadır. Nəticəsi sonu haradadır. Yəni, heç vaxtı belə hər danışan da acı getmək olmaz. Bu din bizə əmanətdir, bunu qorumaq lazımdır. Allah təala bunu bizə əmanət eləyib. Biz bunu qorumalıyıq. Bunu qorumaq üçün də nə eləməliyik? O dini əhlindən götürməliyik. Hər danışandan deyil, hər yerindən duran danışır, hər görsən, heç dil bilmir heç, heç ərəb dili bilmir. Bu insan ərəb dilinin anlayışı yoxdur. Bu ərəb dilini anlamırsa, ərəb dilini bilmirsə, bu şəriəti necə başa düşə bilər? Bu dili necə başa düşə bilər? Bunun hansı usuldan, hansı qaydadan məlumat ola bilər? Bu adam ərəb dilindən məlumatı yoxdur, anlayışı yoxdur. Nə olsun ki, müəyyən kitablardan tərcümə edir, yazır. Nə olsun ki, baxır internetdən götürür, oradan buradan götürür. İnternet din götürüləsi yer deyil. Orada düzdür, fayda da var, fəsad da var. Lakin oran fəsad daha çoxdur. Yəni, bilməliyik ki, qardaşlar, din Allah Təalanın bizə verdiyi əmanətdir. Və Allah Təala bizi hidayət eləyibsə, bu bizim üçün böyük bir lütfdür. Böyük bir hədiyyədir. Bunu qorumaq lazımdır. Bunu qorumaq üçün də mütləq o dini əhlindən götürməliyik. Bu dinə sahib çıxmalıyıq. Bu dini qorumalıyıq. Yoxsa insanlar kimə gəldi, gedib elm götürürlər, kimdən gəldi, qulaq asırlar. Gündə biri çıxır. Gündə biri çıxır ortalığa, gündə biri danışır. Yəni, soruşsan, heç ərəb dili bilmir. Soruşursan, heç bir nə usul, nə qayda, heç bir şey bilmir. Qandığı qırağa yoxdur. Lakin danışır. Və gözəl danışığı ilə insanları aldadır və insanları tovluyur və insanlar da görsə ona qulaq asırlar. Yəni, ona görə də belə olmaz. Yəni, hər çatandan elm götürülməz. İbn-i Sirin, rahmetullah, gör neçənci əsrdə bu sözü deyib. Bu elm sizin dininizdir, baxın, görün kimdən götürürsünüz.
Yəni elm sən dinindir. Sən ondan nə götürsən, dini ondan götürürsən. Və ondan nə götürsən, onunla dinlənirsən sən. Dinin artıq onun üzərindədir. Və yaxud deyir, kişi dostluğun dinindədir. Yəni sənin dostluğun necədirsə, sən də onun dinindəsən. Ona əməl edirsə, sən də o edirsən. Nəyə etiqad edirsə, sən də o etiqad edirsən. Ona görə bu məsələ çox mühümdür. Yəni bunlara diqqət etmək lazımdır. Xüsusən də fitnələrin çoxaldığı zamanlarda, fəsadın çoxaldığı zamanlarda. Görürsən, insan var bu gün belə, bu gün Peyğəmbər sallallahu xəbər verib. Peyğəmbər xəbər verib ki, kişi mömin yatacaq, kafir oyanacaq. Kafir yatacaq, mömin oyanacaq. Və görürsüz bu, göz qabağındadır. Görürsüz. Dünənki insan bu gün hardadır? Dünən nədən danışırdı, bu günün hansı vəziyyətdədir? Hamısı göz qabağındadır. Bunlar görsənir. O bizim üçün ibrət olmalıdır. Həqiqətən çox acınacaqlı vəziyyətdir. Yəni çox acınacaqlı vəziyyətdir ki, görsən elə bir zamandır ki, kim nə gəldi danışır. Kim nə gəldi danışır? Kim elmdən elm iddia eləyir? Kim elmdən danışır? Kim şəriətdən danışır? Qiyamət günü hamısı açılacaq. Heç bir sir gizli qalmayacaq. Allah təala buyurur ki, yevmə tübləs sənayir. Bütün sirlər qiyamət günü açılacaq. Nə varsa açılacaq. Və əsas odur ki, qardaşlar, biz özümüzü qorumalıyıq. Sabit qalmaq üçün səbəblərdən tutmalıyıq. Və dinimizi doğru yerdən götürməliyik ki, doğru yol üzərində də sabit qalaq ölənə qədər. Dolayısıyla bu məsuliyyət axsaqqallara deyil, bizə düşürdü onda. Bəli, bəli, bəli. Baxmalıyıq ki, bəli, axıcan, bəli. Bu axsaqqallar analiz edilməlidir. Hədə biz anadını gördük. Hədə baxma, özümüz araşdırmalıyıq ki, danışan kimdir? Mən həmişə deyirəm ki, qardaşlar, mən həmişə demişəm, yenə də deyirəm ki, bəzən elə bir şey var ki, dəlilə ehtiyac yoxdur. Ehtiyac yoxdur Quran sünnədən dəlil axtarasan. Qardaş, bir insandır, bax onun halına. Bu insan harada elm alıb? Bu insan elmi hardan götürüb? O, bu kimdir? Broşürkə oxuyandan, broşürkə oxuyan nə vaxtdan elm əhli olub, elm tələbəsi olub? Broşürkə oxuyur, rus dilində, türk dilində kitablar oxuyur. Nə vaxtdan bu elm tələbəsi olub? İki dənə, üç dənə ay, may hərflər deyir. Bu elm tələbəsidir belə. Yəni, hər yerindən çıxan elm tələbəsi olur. Bir insana bax, o kimdir, hardan elm alıb, elmi kimdən götürüb, kimdən bəhrələnib. Bu o insan kimdir, sabit insandır mı? Allahla müamiləsi necədir o insanın? İnsanlarla müamiləsi necədir? Eləsi var, görsən, özünü elə göstərər insanlar içərisində, görərsən, təqva əhlidir. Lakin ən əxlaqsız insandır. Danışanda ağzından pis-pis sözlər çıxır. Ona görə bəzən dəlilliyə ehtiyac yoxdur. Kifayət eləyir insana baxmaq. İnsana baxmaq kifayət eləyir. İnsana bax və gör o elmi hardan götürüb, kimdən elm götürüb, kimdən elm alıb, elmə necə başlayıb, nələr oxuyub, nələr keçib. Onlara bax ki, bu kifayət eləyir. Ondan sonra dəlil axtar. Ondan sonra onun haqqında get soruş. Möhtəbər insanlardan soruş onun haqqında. Bismillah, elhamdülillah, və salatu və salamu alə rəsulillah və bəd. Deməli, qardaşlar, yəni, yer üzündə fəsad çoxalır get-gedə. Allah subhanə teala kitabında bunu xəbər verib. Və Peyğəmbər sallallahu aleyhi ve sellem xəbər verib fəsadın olması haqqında. Və ixtilaflar olacaq, fəsad olacaq yer üzündə. Və fəsad da hər bir halda məzəmmət olunur, pislənir. Kim niyyəti saf olsa belə, niyyətində ixlas olsa belə, amma əməli fəsad olursa məzəmmət olunur, pislənir. Və fəsadın gətirdiyi bəlalar da pisdir. Və həmçinin fəsad əhli də şiddətli əzab görəcək. Qiyamət günü. Allah Subhanahu taala buyurur ki: "İnna Allaha la yuhibbul mufsidin." Allah fəsad əhlini sevməz. Allah fəsad edənləri sevməz. Və çünki onlar fəsad əhli yer üzündə
fitnə törədirlər, şər törədirlər, şəri yayırlar yer üzündə. Allah təala buyurur ki, "Və izə qilə ləhum la tufsidu fil ardı qalu innamə nahnu muslihin." Onlara deyildikdə ki, yer üzündə fəsad törətməyin. Deyərlər ki, biz islah edənlərdənik. Ələ innəhum humul mufsidun və lakin lə yəşurun. Fikir ver, bir onlara deyildikdə ki, yer üzündə fəsad törətməyin. Deyərlər ki, biz islah edənlərdənik. Onlar Allah da deyir ki, ələ innəhum humul mufsidun. Əksinə onlar fəsad edənlərdəndir. Özləri də bu hiss eləmirlər. Yəni özləri niyyətlərinə görə düşünürlər ki, islah edirlər. Lakin onlar mufsidlərdir, fəsad edənlərdir. Özləri də bunu hiss eləmirlər. Ona görə fəsad əhlinin ən çox fəsad etməsinə səbəb nə olur? Fəhimlərində xəta etmələri. Düzgün başa düşməmələri məsələləri. Düzgün başa düşmürlər və fəhimlərində də xəta edirlər. Xəta fəhimlə anlayırlar bütün məsələləri. Və fəsad əhli şeytana ittiba edənlərdir. Şeytanın addımlarına tabi olanlardır. Şeytanın yoluna gedənlərdir. Və ən əzəmətli fəsad da, ən böyük fəsad da, qardaşlar, dində xavaricilərin fəsadı oldu. Həm günümüzdə, həm bizim əsrimizdə, həm də bundan əvvəl. Ən böyük fəsad da kim törətdi yer üzündə? Xavaricilər. Onlar İslamda çıxan ən birinci batıl firqələrdən biridir. Və çünki onlar Allaha yalan iftira etdilər. Allaha iftira yaxdılar yalandan. Və Peyğəmbər s.ə.v sünnəsinə oxudular, lakin yanlış başa düşdülər. Batıl başa düşdülər. Və ən birincisi olanı kim oldu? Zülxüveysra. Peyğəmbər s.ə.v nə dedi? Dedi, ya Muhammed i'dil, adil ol. Peyğəmbər s.ə.v ədaləti iddia elədi. Ədalətli ol, dedi. Və Peyğəmbər s.ə.v dedi ki, nə vay olsun, deyir sənə, deyir. Məndən ədalətlisi varmı, deyir, yer üzündə, səma altında. Və Peyğəmbər s.ə.v onlar haqqında xəbər verdi ki, onun belindən çıxacaq bir nəsil gələcək. Sizin nə orucunuz onların orucuna çatmaz, nə oxuduğunuz Quran onların Quranına çatmaz. Lakin onlar ox yayından, ovundan çıxan kimi çıxacaqlar dindən və geri qayıtmayacaqlar. Ona görə də onlar fitnə əhlidir, xavaricilər, qardaşlar. Yer üzündə tarix boyu fitnə və fəsad törədiblər. Peyğəmbər s.ə.v onlar haqqında xəbər verib ki, nə deyib? Hudəfə öləsinən. Yəni, xırda dişdi, yəni cavanlar olacaq hamısı. Cavan uşaqlar. Və sufəhə öləhləm. Ağıldan səfi. Yəni, dar düşüncəli. Düşüncələr dar olacaq. Geniş düşüncəli deyirlər. Dar düşüncəlidirlər. Ağıldan səfi etdilər. Anlamırlar bir şey, başa düşmürlər. Və hətta buyurur ki, Və hətta yaxrucu əxiruhu məddəccəl. Hətta sonuncuları dəccalın vaxtında çıxacaq. Dəccalın bir yerdə olacaqlar. Sonuncuları. Və Peyğəmbər s.ə.v həmsinin deyir ki, əgər mən deyir, onların vaxtında çıxsam, deyir, onlara ad qoymuşum, öldürəcəm. Yəni, bir dənəsini də qoymayacaq qalsın yer üzündə. Deyir, necə fəsad əhlidir bunlar. Bunlar kimi nə qədər firqələr var. Bunlar ki, bu necə batil əhli firqələr var, fəsad əhli firqələr var. Ona görə bu ümmətin sələfi hamısı bizə bildirib olan sifətlərini və bizi çəkindirib olan yolundan, fəsad əhlinin yolundan və nə qədər şər yayırlar yer üzündə, nə qədər insanları öldürdülər, insanları qətl etdilər haqsız yerə. Bugün bütün dünyada müsəlmanların gördüyü əziyyət olan səbəbi iləndir. Bugün bütün dünyada, bütün şəhərlə, ölkələrdə, müsəlman ölkələrdə, müsəlmanlar əziyyət görürsə, onların törətdiyi fəsadın nəticəsindədir. Fəsadın nəticəsidir ki, bu müsəlmanlar əziyyət görür öz ölkələrində. Və onlar bu ümmət üçün fitnə qapısını açdılar. Bu ümmət üçün fitnə qapısını açdılar. Və onlar Quran-ı Kərimi oxuyarlar,
Quran-ı Kerim boğazlarından aşağı keçməz. Və həmçinin müasir xavarizlər də, həmçinin. Müasir xavarizlər. Oxuyarlar ayə və hədisləri, batıl yerə təvil edərlər, yozarlar. Öz nəfslərinə uyğun yozarlar. Və lakin oxuduqları ayə və hədislər boğazlarından aşağı keçməz. Tətbiqə gələndə həm özlərini tətbiq etməzlər. Bütpərəstləri tərk edərlər, işləri müsəlmanlarla olar. Ona görə onlar təhlükəli firqələrdir. Yer üzündə fəsad törədənlərdəndir, xavaricilərdə. Ona görə çəkinmək lazımdır. Onlardan harada gördün çəkinmək lazımdır. Onlara ümumiyyətlə qulaq asmaq olmaz. Onlara qulaq asmaq olmaz, onlarla oturub durmaq olmaz. Ya, çox təəssüflər olsun ki, baxırsan, qardaşlar, elə insanlara qulaq asır ki, vallahi insan təəccüb eləyir. Ya, bunu nəyinə qulaq asırsan sən? Nə var, nə var, emosiyalarla danışır. Din emosiyalarla götürülmür. Din emosiyalarla götürülmür. Din hisslərlə götürülmür. İnsan hissini, emosiyasını qatıb qoymalı cibinə. Din, Quran və sünnənin dəlillərindən götürülməlidir. Ona görə insan heç vaxtı Allah talan dininə öz hisslərini, öz emosiyalarını qatmamalıdır. Bu Allah talan dinidir, heç kim atasının dini deyil. Bu Allah subhanət alan dinidir, Allah talan dini də kitab və sünnədir. Və biz hisslərimizlə götürməməliyik heç bir məsələni. Heç bir məsələni öz hisslərimizə qaytırmamalıyıq. Öz fikirlərimizə, ağıllarımıza qaytırmamalıyıq. Bu ağıllar müxtəlifdir. Hərə bir cür düşünür, hərə bir cür başa düşür məsələni. Ona görə, qardaşlar, sabit olmaq üçün, sabit qalmaq üçün mütləq kitab sünnədən yapışmaq lazımdır. Kitab sünnənin dəlillərindən. Heç vaxt hisslərimə qaytarma heç bir məsələni. Nə qədər sənə ağır gəlsə də. Və deyirsən ki, əhl-i sünnənin etiqadındandır. Əhl-i sünnə etiqad edir, müəyyən şəxs təkfir eləmək əhl-i sünnə etiqadından deyil. Müəyyən şəxslər təkfir eləmək, rəhbərlər qarşı xuruc etmək, çıxmaq əhl-i sünnə etiqadından deyil. Deyir, görmürsən fəsadda yer üzündə, başlayır hisslərinə qaytarmağa. Məyər o fəsad rəvac verirmi sənə xuruc etməyə rəhbərə qarşı? Məyər o yer üzündə olan fəsad, sən hər hansı bir ölkədə olan fəsad və yaxud hər hansı bir günah, o deməkdir mi ki, rəhbərə qarşı sən çıxmalısan? Əlbəttə ki, xeyr. Bu, əhl-i sünnə etiqadından ki, rəhbərə qarşı çıxmaq olmaz, xuruc etmək olmaz. Həmçinin müəyyən şəxs təkfir etmək olmaz. Sənə kim icazə verir ki, sən çatan insan kafir deyirsən, çatan insan tağut deyirsən? Bu, hamısı olan özbaşınalıqlarıdır, olan fəsadlarıdır. Yer üzündə yayırlar. Peyğəmbər sallallahu əleyhi və səlləm ki, kim zəlalətə çağırarsa, ona tabi olanların hamısının günahı ona yazlar. Kim hidayətə çağırarsa, ona tabi olanların savabı da ona yazlar. Onun savabından əskilmədən. Ona görə hər bir müsəlmana vacibdir ki, hər bir Allaha bu axirət gününə iman gətirən müsəlmana vacibdir ki, bu cür fitnə əhlindən uzaq dursunlar və öz dinlərini qorusunlar. Özlərini qorusunlar. Bu din, qardaşlar, sənin qarantiyandır. Sənin cənnətə girmək üçün, Allahın razılığını qazanmaq üçün sənin qarantiyandır. Sənin zəmanətindir. Və sən bunu qorumağa çalış ki, sən cənnətə girə biləsən, Allahın razılığını qazana biləsən. Sən bunu bu dünyada qorusan dinini və nəticəsi yaxşı olacaq sonda. Sən qoruya bilməsən, zəlalət əhlinə qoşulsan, azğın insanlara qoşulsan, fəsad əhlinə qoşulsan, sonda gəz olacaq. Sonda gəz olacaq. Bir də ayılacaqsan ki, artıq qayıdış da yoxdur. Və əsas nəsiyyətim odur ki, qardaşlar, fitnələrin çoxaldığı zamanlarda çalışın, heç kəsə qulaq asmayın. Hər yerindən duran insana qulaq asmayın. Hər ilmi iddia edənə qulaq asmayın. Yəni, xüsusən də internetdə çox yayılır fəsad. Görürsən, gündə biri çıxır, danışır. Gündə biri elm iddia edir, danışır. Və hər insana qulaq asmaq olmaz. Dininizi qoruyun, dininizə sahib çıxın və əməl eləyin. Və Quran sünnə işığında əməl eləyin, kitab sünnəyə sarılın və batildən, zərarətdən çəkinin.
Allah təala sabit eləsin. Allah təala istəyir ki, Allah təala bizi Quran sünnə üzərində sabit eləsin. Sələfi mənhəc üzərində sabit eləsin. Aqulu qawli hadha astaghfirullah li və lakum və li sa'il muslimin min kulli dhanbin astaghfiruhu innahu al-ghafurur rahim.